Ud çərşənbəsində küsülülər barışdı. Kamillə küsülüydüm, yeni ildə zəng elədi, dedi ki, qaqa, belə-belə anlaşılmazlıq olub, barışdıq. Nigar Mələkxanım Əyubova ilə barışdığını söylədi. Barışmışıq, yəni danışırsın. Bəli. İndi zəng eləsək, qoşsaq, danışaqsan. Bəli. Həyat yoldaşı haqqında etiraf. Həvəsi var idi o vaxt. Aha, sən qoymadın. Hə, dedim, evdə bir dənə oxuyamadım. Bu axşam saat 22-də ATV-də.